Nərimanov rayon icra hakimiyyəti başçısının birinci müavini Şahmar İbadov, Poliks tikinti şirkətinin rəhbəri Şahin Qasımovla əlbir olaraq Qarabağ qazisi Məhəmməd Əli Hacıyevin mülkünü dağıdaraq yerinə bina tikməyə başlamışdır. Zərər çəkmiş bildirir ki, ümumi sahəsi 231 kvadrat metr olan 3 mərtəbəli ticarət obyektini Nərimanov rayon Xətai prospekti 29, mənzil 2-də uzun müddətdir ki, tikib istifadəyə verməklə çıxarış sənədi ilə öz adınadır. Lakin Poliks MMC-nin rəhbərliyi bu ticarət obyektini ləğv etdirib yerinə çox mənzilli yaşayış binasını tikmək məqsədi ilə sözü gedən obyekt sahibini əyləşdiyi ofisə çağırmış və orada isə böyük mübahisə və xəsarət alma ilə nəticələnən hadisə baş vermişdir. Mənim qollarıma əl atıb, arxadan məni tutdu. Şahin baş nahəmlə buradan yaralanmışdım 93-cü ildə. Zərblə vurdu, mən orada dərhal huşumla özümü itirdim, pis vəziyyətə düşdüm, çox söyüşlərlə, pis əxlaqsız sözlərlə qarşılaşdıq. Bir daha oradan özümü itirdim, bir təhər yavaş-yavaş çıxdım çölə. Getdim ev şəraitinə, gördüm vəziyyətim pisləşdi, skoro komor çağırdırıb Semaşqaya gəldim. Artıq yuxşum üstümə gəldi ki, mən banisə şəraitindəyəm. Belə ki, içərisi inşaat materialları ilə dolu olaraq dəyəri milyonlarla ölçülən bu ticarət obyektində Poliks şirkət rəhbərliyi həmin dəyər ölçüsündə olan vəsaiti verməkdən imtina edərək həmin yerin onsuz da söküləcəyini və dağıdılacağını bildirmişdir. Bir müddət sonra gecə saatlarında Poliks şirkətinə məxsus KAMAZ avtomaşını ilə sözü gedən ticarət obyekti için mal materialla dolu halda dağıdılmış, bundan haqlı olaraq bərk qəzəblənən və əsəbləşən Məhəmməd Əli Hacıyevlə şirkət rəhbərliyi arasında mübahisə yaranmışdır. Və nəticədə Məhəmməd Əli Hacıyev ağır bədən xəsarətləri alaraq Respublika 1 saylı kliniki xəstəxananın travmatologiya şöbəsinə yerləşdirilmişdir. Nərmanovda bizim mağazinimiz olub. Deməli, 2000-ci ildə öz təsərrüfatımı və dost tanışlarım mənə verilən vəsaiti biz onun içinin remontuna və içinin mallarına yatızdırmışdıq. Hal-hazırda oradan öz vəsait mənə 1500 manat dəyərində öz ailə uşağıma dolanışın üçün pul götürürdüm. Nərmanovun icra başçısının birinci müavini Şahmar müəllim və əsəbəli deputatın qardaşı oğlu Şahin cütləşərək bizim yerə dəfələrlə göz dişdiyini, məhkəmə qərarı da hətta o çıxarılmışdı ki, bura toxunulmaz bir mülkdür. Mən belə başa düşürəm ki, bilirəm ki, cənab prezidentimizin bu işdən xəbəri yoxdur. Dəfələrlə bizə hədə qorxu gəlmək, az miqdarda bizə pul təlif eləmək, biz o iş söhbətlərə razılaşmamışdıq. Bir gün gecə eşitdim ki, mənim şəhriyim Tahir müəllim dedi ki, KAMAZ-ın arxasına vurub uçurtdular. Mən həmin vaxtı hal-hazırda tərtərdəydim. Mən gəlib ora çatana qədər gəldim ki, söküb, dağıdıb, traktorla şuman eləyib torpağı qarışdırıblar. Mənim orada öz malım və o obyektin içinin remontuna nə qədər vəsait yatırılmışdı. Bir neçə dəfələrlə biz Şahinin yanına getdik, cavan gəlişdi, çox pis bizi qarşıladı. Hətta mənə elə sözlər dedi ki, mən qupquru qurudum ki, Gəncə hadisələri sənin gözün qabağına gətsin. Bu bizim üçün bir dəfə mən güllə yarası almışam. Bu mənim üçün yaraşan iş deyildi. Biz üst tutduq Nərmanovda icra müavini Şahmarın yanına. Şahmara biz dedik. Şahmar, mən belə başa düşdüm Şahmarın danışığından. Şahmar bizə anlatdı ki, KAMAZ belə dal üstə gəlib yıxılıb, qonşunun zaboru belə olub, belə olub. Yəni tam bizim dəyən ziyanlıqları heç eləmək fikri idi. Yenə də baxmayaraq biz ondan tələb elədik ki, bizim orada haqqımız, pulumuz, vəsaitimiz var. Bizə vaxt vədə verdi ki, filan vaxtı mən sizlə birlikdə Şahinlə görüşəcəyik. Həmin vaxtdan yalançı çıxdı. Sonra bir dəfə də zəhv vurdum. Yenə yalançı çıxdı. Bir müddətdən sonra Şahmar müəllim bizi götürdü. Biz onunla bir yerdə gəldik həmin Şahinin yanına. Şahin çox qobud formasında bizlə danışdı. İcra başçısının mavini çox təkirli hərəkətlər elədi. Mən özümdən asılı olmayaraq əsəb keçirdim. İcra nümayəndəsi qalxdı ki, siz buradan çıxmalısınız çölə. Mənim qollarıma əl atıb, arxadan məni tutdu. Şahin baş nahəmlə buradan yaralanmışdım 93-cü ildə. Zərblə vurdu, mən orada dərhal huşumla özümü itirdim, pis vəziyyətə düşdüm. Çox söyüşlərlə, pis əxlaqsız sözlərlə qarşılaşdıq. Bir daha oradan özümü itirdim, bir təhər yavaş-yavaş çıxdım çölə. Getdim ev şəraitinə, gördüm vəziyyətim pisləşdi, skoro komor çağırdırıb Semaşqaya gəldim. Artıq yuxşum üstümə gəldi ki, mən banisə şəraitindəyəm. Xahiş edirəm dövlət başçımızdan, mən dövlətimizə güvənirəm.
cənab prezidentimizin qarşısında baş əyirəm. Mənim haqqım ayaqlanmayı haqqında mahkum əhtarlıq eləsin. Məhəmməd Əli ilə mən 2002-ci ildə bir yerdə bütün içindən aşağıdan tutma yuxarısına kimi maddi cəhətdə mənə bu şərikli yerli mənlə yoldaş olub bir yerdə. Biz 3500 pul alırdıq, onun 1500-ü onun idi, 500 bizim ələbə xərcimiz idi, 2000 də mən götürürdüm. Bizim aramızda indiyənə kimi, bu uçuruma gələnə kimi heç bir narazılıq olmuyub. O uçuruma gələndə də KAMAZ maşını vuranda mən ona istəyirdim bildirməyəm. Dedilər ki, kəcib belə eləcək. Mən anlattılar, axşam 22-sinə keçən gecəsi yerlə neysən elədilər. O gündən bilənlər elə bir-birimizlə əxləşib, söhbət edib, icra hakimlə getmişik və o uçurulan momentdən sonra mənə aparıb polis bölməsinə. 18-ci bölməsində Zöhrəb adında təqqətçi mənim işimi apardı. O 10 gün öz bir şeyini tapmadı da, yəni bir həllini tapmadı. O həlli tapmadan sonra bir də ona zəng elədim mən ki, nə oldu? Dedi, səni dedi, problemiya. İstintaq şöbəsinə göndərmişik. Bəs Nərmanov rayonun İstintaq şöbəsinə göndərmişik. Rəşad müəllimdir, müstəntiq. Bayram günlərində torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən qanlı döyüşlərdə canını fəda edib yaralanan bir şəxsin xəstəxanada olması artıq bizdə hansı təsiratları oyadacaq, hər kəsə məlumdur. Qeyd edək ki, Konstitusiyamızın müvafiq maddəsi ilə Azərbaycanda mülk toxunulmazdır. Xüsusilə də toxunulmazlığın icra strukturu rəhbərliyi nümayəndəsi, icra başçısı müavini İbadov Şahmarın iştirakı ilə pozulması qətiyyətlə cinayət. İnanırıq ki, bu baş verənlər qısa zamanda hüquq mühafizə orqanları tərəfindən araşdırılacaq, zərər çəkmiş xüsusi imtiyaza malik Qarabağ qazisi Məhəmməd Əli Hacıyevin hüquqları bərpa ediləcək və bu işdə cavabdeh şəxslər məsuliyyətə cəlb olunaraq layiqli cəzalarını alacaqlar.